Naxçıvan qarnizonu qoşunlarında snayperlərin toplantısı keçirilib. Toplantıda əsas məqsəd kəskin relyef və iqlim şəraitinə malik olan Naxçıvan ərazisində fəaliyyət göstərmək üçün şəxsi heyətə yüksək dözümlülük, təmkinlik, fiziki hazırlıq kimi xüsusiyyətlərin aşılanması olub. Toplantının sonunda ən mükəmməl snayper adı uğrunda yarış keçirilib, snayperləri müxtəlif üsullarla maskalanmaq, saatlarla müşahidə aparmaq bacarıqları yoxlanılıb, snayper tüfənglərindən müxtəlif məsafələrdə yerləşən hədəflərə atışlar icra edilib.